Dağıstan Radyosu efirdedir. Danışır Mahaçkala, akşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radyosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Minə xanım Mamayeva. Dağıstanın hökumət sədri Abdüsəməd Həmidov kardiologiya və ürək damar cərrahiyyəsi üzrə Respublika mərkəzində olub. Baş nazir mərkəzə dək çatdırılmış yeni qaz kəmərinin açılış mərasimində iştirak edib. Xatırladırıq ki, mərkəz 2008-ci ildən fəaliyyət göstərir, 115 çarpayı yerlikdir, onun 40 çarpayısı kardioloji, 75-i isə kardiocərrahiyyə profillidir. Ötən il burada 2679 nəfər müalicə alıb, 2013-cü ildə 186 əməliyyat aparılıb ki, onların da 45-i yüksək texnologiyalı tibbi yardım çərçivəsində təmin olunub. Dağıstan Respublikasının xalq yığıncağında İctimai Palata nümayəndələrinin iştirakı ilə parlament dinləyişləri keçirilib. Tədbirdə idarə edici kadr ehtiyatının formalaşması məsələsi müzakirə olunub. Artıq bu istiqamətli işlər başa çatdırılıb. Müvafiq müsabiqədə iştirakı 800 nəfər ərzə vermişdir. 271 nəfərin famili kadr ehtiyatına daxil edib. Respublika səviyyəli icra hakimiyyət, yerli özünü idarə orqanlarında, təşkilat və idarələrdə bu şəxslərin iş təcrübəsinin təmini üzrə kuratorlar müəyyən olunub, artıq 5 nəfər də işə düzəlib. Respublika İnşaat, Memarlıq və Mənzil Kommunal Təsərrüfatı Nazirliyi Kollegiyasının yekun müşavirəsində Dağıstan Hökumət Sədrinin müavini Arsen Həsənov iştirak edib. İnşaat şirkətləri, Şimali Qafqaz Federal Dairə İnşaatçılar Gildiyası, Əsaslı Təmir üzrə, Dağıstan Fondu, Respublika Şəhər və Rayon Müdürlikləri nümayəndələrinin iştirakı ilə aparılmış tədbirdə müvafiq idarənin 2013-cü il üzrə iş yekunları və cari ilə planlar nəzərdən keçirilib. Müvafiq mövzuda məruzə ilə İnşaat, Memarlıq və Mənzil Kommunal Təsərrüfatı Naziri Musa Musayev çıxış etdi. Onun sözləri ilə Dağıstanda ümumi maliyyə həcmi 1.856.8 milyon rubl olan 3 ünvanlı Respublika proqramı işlənib. Bunlar 2013-15-ci illərə Dağıstan Respublikasının qəza vəziyyətli mənzil fondunun vətəndaşların köçürülməsi, 2013-15-ci illərə qəza vəziyyətli mənzil fondundan vətəndaşların köçürülməsi nəzərə alınmaqla Dağıstanda az mərtəbəli yaşayış evlərinin tikintisinin inkişaf labirliyi, 2013-cü ilə Dağıstan Respublikasında çox mənzilli evlərdə əsaslı təmir işlərinin təşkili proqramlardır. 2013-cü ildən Respublikada gənc pedagoji kadrların mənzil əldə olunması üzrə ipotek kredit proqramda tətbiq edilir. Ölkə rəhbərinin mətbuat katibi Dmitri Peskov bildirir ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin ölkə hökumətinə Ukraynalı partnyorlarla iqtisadi ticarət əlaqələrinin inkişafı üzrə fəaliyyəti davam etdirmək, Kiyevə maliyyə köməyinin təminində xarici partnyorlarla, beynəlxalq valyuta fondu da daxil olmaqla məsləhətlər aparmaq, Krıma müvafiq yardımın göstərilməsi ilə bağlı müraciəti nəzərə alaraq humanitar yardım yükünün təmini ilə bağlı məsələləri işləmək barədə tapşırıq verib. On dördüncü il Rusiya Federasiyası ərazisində mədəniyyət ili kimi əlamətdardır. Bu əlaqədə şəhər və rayonlarda mədəniyyət idarələrinin xətti ilə tədbirlər planlaşdırılıb. Müvafiq sahəli tədbirlərin Dərbənd rayonunda tətbiqi ətrafında məlumatı telefon vasitəsilə Dərbənd rayon mədəniyyət və gənclərin işi üzrə idarəsinin rəisi Səkinə Seyidovadan aldıq. Dərbənd rayonunda bütün incisənət məktəblərində kluq, bibliotek, robotniklarımız, hamısı bizi işçilərimiz iştirak edirlər, meclislər hazırlayırlar və bu ili biz gözləyirik ki, bu mədəniyyət ilində bizi Azərbaycan Respublikamızdan qonaqlarımız, qardaşlarımız da gələcək edirlər. Azərbaycan İrvan Teatrının artistləri gəlib bizi qastrol turda Dərbənd rayonunda iştirak edəcəklər və göstərəcəklər öz tamaşaları. Necə ki, bizi cəmaatımız istəyirlər və biz gedəcəyik, göstərəcəyik proqramlarımızı. Biz çox şadıq ki, bu il bizim Dərbənd rayonumuzda açılıb gözəl muzey var və Qadar kəndində
birinci centr açılıb və bu il apreldə Mametkala'da açılacağı dönəsi bir gözəl centr və o centrda Dərbənd rayonunun adətləri, ondan sonra folkloru, gözəl meclisləri göstəriləcəkdir. Bizim adətlərimiz beləsi gözəl centrlarda qalacaq və bizim cəmaatımız görüb öz keçmişlərində yada salarlar. Cari il iyun ayının 21-dən 28-nə də Krasnodar diyarında gənc sahibkarların birinci Ümumrusiya forumu keçiriləcək. Tədbir çərçivəsində təşkil olunacaq məşğələlərdə gənc iş adamlarına yeni biliklər aşılanacaq və onlar biznesin inkişafı üzrə Rusiyanın və xarici dövlətlərin aparıcı ekspert və mütəxəssislərinin iş təcrübəsi ilə tanış olacaqlar. Dağıstanı bu forumda 100 nümayəndə təmsil edəcək. Onlar dünya səviyyəli biznes nümayəndələri ilə iş qurmaq fəaliyyəti üzrə fikir mübadilələri də aparacaqlar. Dərbənd rayonunun Tatlar Agrofirmasında yaz tarla işlərinin qızğın çağıdır. Təsərrüfatda üzüm sahələrində cərgə araları bellənir, budama işləri baş alıb. Mütəxəssislərin fikrincə bu məhsulun əsası məhz bu işlərin düzgün təşkilindən asılıdır. 2012-ci ilin güclü şaxtaları bu təsərrüfata da ciddi ziyan vurdu. Üzümçülük üzrə mütəxəssislər həmin il bu məhsulun əldə olunması üçün var qüvvələri səfərbər edərək çalışdılar və nəticədə 7200 ton günəş minəsi əldə etdilər. Tatlar Agrofirmasının zəhmətkeşləri elə cari ilin bol məhsuluna da inamı itirmirlər.